Heç vaxt dilimə gətirməzdim ki, atasızlar arasında olacam, həm də anasızlar sırasındayam. Mənim üçün atam həm ata, həm ana olub. Heç vaxt atamla bağlı o ifadəni, ölüm sözünü dilimə gətirmərəm. Mənim üçün atam qayıtmayacağı bir yerə gedib. İçimdə yaşadıram onu. Atam gedəndən sonra bəzi insanları da dəfn etdim. Elə lazım idi göstərir ki, cəmiyyət içində oynamağı sevmirəm. Məni sevənlər belə sevsin. Artisti gedə bilmərəm. Bu sözləri müğənniz Səidə Dadaşova ən yaxşısı verilişində deyib. Sənətçi mərhum xalq artisti və atası Rafael Dadaşovdan danışıb. O, açıqlaması ilə hər kəsi təəccübləndirib. Atam şəxsi həyatında bir kişi kimi xoşbəxt değildi aktyor və ata kimi sevilirdi. Atam hər zaman sadiq idi. Atam deyirdi ki, ehtiyatlı ol. Mən olmayanda çox şeylər baş qaldıracaq. Qeyd edək ki, Səidənin anası aktrisa Sədaqət Dadashovdur. O, xalq artisti, Brilliant Dadashovanın bacısıdır.